Cənubi Qafqazda daimi sülhün bərqərar olması üçün irəli sürülən 3 üstə gəl 3 platformu çərçivəsində növbəti iclas İstanbulda başlamaq üzrədir. Artıq arxanda gördüyünüz salonunla bağlı bütün hazırlıqlar tamamlanır. Nümayəndə heyətlərin üzvləri yavaş-yavaş daxil olmağa başlayırlar və bir qədər sonra bu önəmli iclas başlayacaq. Azərbaycan, Türkiyə, İran, Rusiya Federasiyası və Ermənistanın xarici işlər nazirləri qatılır bugünkü toplantıya da. Daha əvvəlki toplantılarda da olduğu kimi Gürcüstan Rusiya ilə münasibətləri bəhanə göstərərək bu iclasda, bu platformada hələlik iştirak etmir. Daha əvvəl Azərbaycan və Türkiyə prezidentləri tərəfindən 44 günlük vətən müharibəsindən sonra bütün bölgə ölkələrinin iştirakı ilə bölgədə Cənubi Qafqazda daimi sülhün təmin edilməsi üçün irəli sürülmüşdür bu platforma, bu təşəbbüs və ölkələrin bir çoxu tərəfindən, tamamı tərəfindən demək olar ki, dəstəklənir. Lakin müəyyən problemlər üzündən bəzən bütün ölkələr bir araya gələ bilmir. İlk dəfə 2021-ci ildə Moskvada Xarici İşlər Nazirlərinin mavinləri səviyyəsində ilk toplantı keçirilmişdi. Daha sonra Tehranda Xarici İşlər Nazirləri səviyyəsində keçirildi. Yenə 5 ölkənin iştirakı ilə bugün isə 3-cü toplantıdır və regionda münaqişələrin daha da alovlandığı, bir çox yerdə yeni münaqişələrin yarandığı bir dövrdə bu toplantı keçirilir. Olduqca böyük əhəmiyyətə malikdir. Türkiyə kütləvi informasiya vasitələrinin, ictimaiyyətinin diqqəti olduqca böyükdür. Lakin burada son dərəcə ciddi təhlükəsizlik tədbirləri var. İclas təbii ki, mətbuata qapalı şəraitdə keçiriləcək. Lakin jurnalistlərin heç həmin əraziyə də çox yaxınlaşmasına da icazə verilmir və mətbuat üçün hər hansı bir açıqlamanın verilməsi də bu dəqiqə etibarilə nəzərdə tutulmur, planlaşdırılmır. Ancaq biz gün boyu bu toplantını izləməyə çalışacağıq və toplantının gedişatı ilə bağlı tamaşaçılarımızı məlumatlandırmağa çalışacağıq. Söz yenidən sizdədir.